Salam kanalımın değerli izleyicileri, kanalıma hoş gelmişsiniz. Bugün sizlere asan hazırlanan ama buna bakmayarak çok tatlı, çok lezzetli olan tuşonka yemeğinin reseptini paylaşacağım. Ümit varım video hoşunuza gelir ve siz de hazırlayarsınız. Bunun için bize et, yumru qara istiyot, dəfinə yarpağı və duz lazımdır. Mən 2 kilo yarım ət götürmüşəm. Hər kiloya bir siləmə desert qaşığı duz əlavə elədim. Və yaxşıca qarışdırdım ki, duz hər yerinə yayılsın. Bu arada əvvəlcədən qapaqları və bankaları qaynar suda steril eləmək lazımdır ki, bankalar atmasın. Bütün bankaları steril edəndən sonra hər bankanın içərisinə 2 ədəd dəfinə yarpağı, 7-8 ədəd qara yumru istiyot. Əgər sizin əlinizdə qara yumru istiyot yoxdursa, döyülmüş istiyot da əlavə eləyə bilərsiniz. Qeyd edeyim ki, mənim bankalarım 680 qramlıq bankalardır. 2 kilo yarım ətdən 5 banka tuşonka çıxdı. Dəfinə yarpağı və istiyotu əlavə etdikdən sonra ətləri yavaş-yavaş bankaların içərisinə yığırıq. Bu arada onu da qeyd edeyim ki, əgər istəsəniz, zövqünüzə görə bankaları yarıya qədər yığdıqdan sonra buraya bir xörək qaşığı soğan da əlavə eləyə bilərsiniz. Daha dadlı olacaqdır. Hər bankaya isə təxminən bir xörək qaşığı su əlavə elədim. Siz əlavə eləməyə də bilərsiniz. Su balonun başına 2 barmaq qalmışa qədər doldurulur. Qazanın altına isə parça salmaq lazımdır ki, bankalar qırılmasın. Beləliklə, bankalar qazana yığılır və qaynamağa qoyulur. 6-7 saat qaynatmaq lazımdır. Bir qədər qaynadıqdan sonra bankaların qapağının şişdiyini görəcəksiniz. Bundan heç də narahat olmayın. Bankalar tam hazır olduqdan sonra elə həmin